Uşaqlıq polipi nədir? Uşaqlıq polipi uşaqlığın daxilində yaranan xoşxassəli bir xəstəlikdir. Uşaqlıq polipi xoşxassəli olmağına baxmayaraq xərçəngünü xəstəliklər sırasındadır. Vaxtında, zamanında əməliyyat olunmazsa, aradan qaldırılmazsa, xərçəngə belə keçid verə bilər. Uşaqlıq daxilində yerləşən polip həmçin uşaqlıq daxilində spiral rol oynayır ki, bu da sonsuzluğa gətirib çıxara bilir. Yəni, polipi olan xanım hamilə qalmaqda çətinlik çəkir və həmçinin hamilə qalarsa, erkən düşüklərə gətirib çıxarda bilir. Hamiləliyin vaxtından əvvəl erkən pozulmasına gətirib çıxara bilir. Uşaqlıq polipinin əsas əlaməti qanaxmalardır. Ay başının gür və uzun müddətli olmasıdır. Pasientlərin əsas şikayətləri gür və uzun müddətli ay başıdan və ya ay başının normal miqdarda və ya gündə olmasına baxmayaraq, ay başdan sonraki dönəmdə 5-10 gün müddətində ləkələrin gəlməsindəndir.